Ukraynada 15 yaşlı Liza Çernişonka yaralı halda avtomobilin sükan arxasına keçerek digər yaralıları Rusiya qüvvələrindən xilas edib. Bu barədə yeni yetmə Ukrayna 24-də danışıb. Əvvəlcə sənişin olduğunu söyləyən Liza yolda avtomobilin ateşə tutulduğunu və sənişinlərin hamısının yaralandığını bildirib. Maşında 3 kişi və 1 qadın olub. Kişilər qəlpə yarası alıblar. Onlardan birinin vəziyyəti ağır olub. Beləliklə sükan arxasında oturmalı və Baxmuta getməli oldum. Yolda şahmatvari şəkildə minalar düzülmüşdü. Keçmək qeyri-mümkün olsa da bir təhər keçə bildim deyə o qeyd edib. Onun sözlərinə görə yolda avtomobil yenidən atəşə tutulub və ayağından xəsarət alıb. Demək olar heç nə edə bilmirdi. Maşın söndü. Mən onu güclə işə saldım, lakin maşın yenə də söndü. Çünki akkumulyatoru gülləyə tuş gəlmişdi. Çox çətin alınırdı, çox ağrıyırdı, amma mən onları atəş altında qoyub getməzdim deyə o vurğulayıb. Yeniyetmənin şücaəti nəticəsində maşında olan hər kəs sağ qalıb. Liza və sənişinlər xəstəxanaya yerləşdiriliblər.